Lətif Kərimov Azərbaycanın qədim mədəniyyət mərkəzi Şuşadan anadan olmuşdu. Rəssam özü haqqında deyirdi: "Torpaqdan irəli xalça görmüşəm. Anam Telli Hacı Nəsib qızı xalçaçı idi. Onun toxuduğu lənpə, dəryanı, saxsıda güllər çox adlı sanlı olub. Mən o xalçaların üstündə yemək eləmişəm, dil açmışam, yeriməyi öyrənmişəm. Təkcə anam deyildi xalçaçı. Bu sənət bizim Allah verənlər tayfasının çörək ağacı sayılırdı. O, 1911-ci ildə ailəsi ilə İranın Məşəd şəhərinə köçmüş, orada xalçaçı Mirzə Ələkbər Hüseynzadədən xalça sənətinin sirlərinə yiyələnmişdi. 1929-cu ildə Bakıya dönən Lətif Kərimov 30-cu ildən Azərxalça İstehsalat Birliyinin bədii texniki rəhbəri olmuşdu. Onun eskizləri əsasında və rəhbərliyi ilə Əfşan, Qonaqkənd, Ləşək Turunç, Şuşa, Göygöl, Qarabağ, İslimi, Butalı, Bahar, Ağaclı, Şəb-i Hicran, Heyvanlar Aləmində, Əcəmi, Mehmar, Əcəmi, Ornamental xalçaları, Firdosi, Nizami xəmsəsinin motivləri əsasında toxunmuş 5 məşhur xalça, Səməd Vurğun, Avtoportret, Nəriman Nərimanov, Molla Pənah Vaqif, Füzuli və başqa süjetli xalçalar toxunmuşdu. Sənətkar həmçinin Nizami adına Azərbaycan Ədəbiyyat Muzeyi və Moskvada Ümumi İttifaq Xalq Təsərrüfatının Aliyyətləri sərgisinin Azərbaycan pavilyonunun portalları, tağları və interiyerlərini bəzəyən müxtəlif memarlıq ornamentlərinin müəllifi olmuşdu. Lətif Kərimov incəsənət tariximizdə çox nadir şəxsiyyətlərdəndir ki, yaradıcılığında praktika ilə nəzəriyyə paralel olaraq inkişaf etdirilib. Görkəmli xalçaçı rəssam və xalçaçı şünas alim, dekorativ tədbiqi sənətimizin ən qədim növlərindən biri olan xalça sənətinin tarixini mükəmməl səviyyədə bilirdi. O, şərq mədəniyyətinin, İslam sənətinin ən incə mətləblərindən xəbərdar idi. Şərq ornament sənətinin simvolikasını, fəlsəfəsini elmi əsaslarla tədqiq edib, araşdırıb, fundamental elmi əhəmiyyətə malik monoqrafiyalar nəşr etdirmişdi. Onun 3 cildlik Azərbaycan xalçası adlı kitabları, xüsusən də 1-ci cildi, nəşr olunandan qısa müddət sonra bütün dünyaya yayılmış və sənət ölkə biliciləri arasında yüksək rəğbət qazanmışdı. Avropa, Amerika, Şərq ölkələrindən məşhur xalçaçı şünası alimlər və ekspertlər ona çox sayılı məktublar göndərərək kitabı haqqında qiymətli fikirlərini bildirmişdilər. Lətif Kərimovun xalq sənətimizdən qaynaqlanan dərin bilik və bədii zəkası nəticəsində toxunmuş xalçalar özünün kompozisiya quruluşu, rəng həlli, bədii estetik əhəmiyyəti və texniki işləmə xüsusiyyətlərinə görə 20-ci əsr Azərbaycan incəsənətinin qiymətli xəzinəsi hesab olunurdu. Onun təşəbbüsü və fədakar əməyi nəticəsində Bakıda Xalça Muzeyi yaradılmış, həmçinin Dünya Xalça Şunas alimlərin iştirakı ilə Xalça simpozyumunu təşkil olunmuşdu. Xalçaçı rəssamın Moskva, London, Bakı və başqa şəhərlərdə fərdi sərgiləri keçirilmişdi. Lətif Kərimov 50-ci ildə xalça sənətimizlə bağlı apardığı fundamental elmi tədqiqat və araşdırmalara görə sənətşünaslıq namizədi elmi dərəcəsi almışdı. Lətif Kərimovun həyat və yaradıcılığı haqqında tanınmış sənətşünaslar, rəssamlar, eyni zamanda dünyanın sənət adamları yüksək fikirlər söyləyiblər. Haqqında yüzlərlə məqalə dərc olunub, bədii və yaradıcılıq fəaliyyətinə dair kitab və monoqrafiyalar nəşr olunmuşdu. Sənətşünas alim Kübra Əliyeva, Lətif Kərimovun anasının və bacısının 100 ildən artıq yaşadıqlarını qeyd edərək yazırdı: "O 100 il yaşayacaq, bəlkə də xalqımızın başına gələn bu bəlalar olmasaydı. O inanırdı ki, ən azı 100 il yaşayacaq, bəlkə də xalqımızın başına gələn bu bəlalar olmasaydı. O yaşayardı. Ölümünə bir ay qalana qədər yazan yaradan bu sənətkarın ölümünə səbəb həmin 20 yanvar gecəsi oldu. O gecə İnşaatçılar prospektindəki eyvanından Bakıya yağan gülləbərana, insan qırğınına baxan sənətkar mənlən məhv oldu. Bu il xalçaçı rəssam və alim Lətif Kərimovun anadan olmasının 115-ci, vəfatının isə 30-cu il dönümüdür. Mən mənalı ömrünü Azərbaycan incəsənətinə, sənətimizə həsr etmiş, incilərlə zənginləşdirilmiş Lətif Kərimov özünün bədii və elmi yaradıcılıq fəaliyyəti ilə incəsənət tariximizdə əbədi olaraq qalacaqdır."